ayrı bir medya grubunun növbəti uğurunu kazanıb. Efirimizdə yayımlanan günün ardınca layihəsi 7-ci Zephyrs Beynəlxalq mükafatına layiq görülüb. Veriliş ilin uğurlarına görə təltif edilib. Mükafat verilişin aparıcısı Murad Həşimova təqdim olunub. Efirdə məhz bu veriliş ilk dəfə elektron mediaya geniş yer ayrılıb. Xəbərin fərqli formatı, rəsmlərin ekskluziv açıqlamaları, tamaşaçıların birbaşa müzakirəyə qoşulması günün ardıncanın uğurlarındandır. Qeyd edək ki, günün ardınca həftə içi hər gün saat 19-dan 20:30-a qədər ARB-nin efirində yayımlanır.